Bismillahirrahmanirrahim. Allahümme salli ala Muhammedin və ali Muhammed. Əziz müminlər, Allahın izni ilə bu gün də bir şəri məsələ oxuyub, siz əzizlərin nəzərinə çatdırarıq. Məsələni oxumamışdan əvvəl belə bir sual səsləndirək. Bu sual dəfələrlə verilir ki, mən səfərə getmişəm, səfərə çıxmamışdan əvvəl öz vətənimdə olanda azan verildi, azan oxundu. Yəni namazın vaxtı daxil olanda mən hələ səfərə çıxmamışdım, öz vətənimdəydim, evimdəydim. Amma qılmadım, getdim səfərə, səfərdə namazım oldu qəza. Yəni namazlarım qəzaya getdi, qıla bilmədim. Sonra gəlmişəm evə, namazımı qəsr qılmalıyam, yoxsa tam qılmalıyam? Yəni deyir ki, mən azan oxunanda vətənimdəydim, ona görə tam qılmalıyam. Yaxud əksini fikirləşək, namaz vaxtı mən səfərdəydim, amma qılmadım. Gəldim, uzun yol, gəldim vətənimə çatdım, evimə çatdım, namazlarımı qılmadım, oldu qəza. İndi mən namazımı qəsr qılmalıyam, çünki mən səfərdə olanda azan oxunmuşdu, namazın vaxtı daxil olmuşdu. İndi bu suala cavab olaraq, Seyyid Əli Sistani'nin Əl-Məsailul Muntaxabə adlı risaləsindən səhifə 202-dən inşallah ki oxuyarıq. Məsələ 438. Görək bu sualın cavabı nədir? Bismillah, Seyyid buyurur ki, mən fatətxus salat və qəd kanə hadirən fi əvvəli vaxtiha və musafirən fi axirihi av in bi əksin zalik. Seyyid buyurur ki, bir şəxs namazını fota verə, yəni qılmaya, namazı qəzaya gedə. Və qəd kanə hadirən fi əvvəli vaxtiha. Namazın əvvəl vaxtında bu şəxs səfərdə olmayıb, öz vətənində idi. Bizim vurduğumuz misal kimi. Amma namazın axır vaxtında, qəza olan vaxtında müsafir olubdur. Av bi əksi zalik, yaxud bunun əksini fikirləşək. Dediyimiz kimi, səfərdə olub, azan vaxtı gəlib vətəndə namaz qəzaya gedib. Seyyid buyurur ki, vəcəbə aleyhi fil qəda, bu namazın qəzasını qılmaqda vacibdir. Nə vacibdir buna? Nəyə riayət eləsin? Riayətu axiril vaxt. Vaxtın axırına riayət eləsin. Bu nə deməkdir? Yəni, düşünməsin ki, mən namazın əvvəl vaxtında hardaydım. Namazın əvvəl vaxtını düşünməsin. Namazın axır vaxtını düşünsün ki, hardaydım. Yəni, necə? Fəyəqdi qəsrən fil fərdil əvvəl. Birinci fərzdə əsasən namazını qəsr qılacaq. Yəni, bu nə deməkdir? Səfərdə olanda namaz gedib qəzaya. Məsələn, zöhr vaxtı, günorta 1-dir, 2-nin yarısıdır, namazlarımı qılmadım. Getdim rayona, uzaq bir yerə getdim. Heç orada da namazımı qılmadım. Axşam düşdü, gün batdı. Yəni, namaz, zöhr, əsr qəzaya gedəndə mən səfərdəydim. Burada Seyyid bu ki, vaxtın axırına baxsın. Namaz vaxtının axırında harda olub? Mən səfərdə olmuşam. Yəni, namaz qəzaya gedəndə insan harda olub? Ona uyğun da qəzanı yerinə yetirsin. Səfərdə qəzaya gedibsə, fəyəqdi qəsrən, namazı qəsr qılacaq. Hətta evində olsa belə, fərqi yoxdur. Və tamamən fil fərzi sani, ikinci fərzə əsasən namazın qəzası da tam olacaq. Yəni, nə? Səfərdəydim. Azan oxundu, qılmadım, gəldim evimə. Evimdə də namazı qılmadım, oldu qəza. Demək, namazın axır vaxtı mən harda olmuşam? Öz vətənimdə, evimdə olmuşam, amma qılmamışam. Namazım qəzaya gedib. Bu namazın da qəzasını tam şəkildə qılacam. Yəni, meyar nədir? Bu suala cavab olaraq möminlər gərək buna diqqət eləsin. Namazın azanı harda oxundu mühüm deyil. Yəni, mən namazın əvvəl vaxtı hardaydım, bu mühüm deyil. Mənim namazım qəzaya gedən anda, yadıma salıram, görüm namazım qəzaya gedən anda mən harda olmuşam? Səfərdə olmuşamsa, demək o namaz mənə səfərdə olan halda, müsafir olan halda boynuma qəza gəlib. Yaxud gəlmişəm evə, vaxt da var idi, qıla bilərdim, qılmadım, namaz oldu qəza, evdə namaz qəzaya gedibsə, insan necə qılır onu? Tam şəkildə. Yəni, buna diqqət eləyək. Nəinki azan oxunanda hardaydım, yox. Namazın əvvəl vaxtı yox, axır vaxtına riayət eləyəcək. Axır vaxtında harda olmuşam, yəni namaz qəzaya gedən mən hardaydım? Bunun cavabını tapmaqla
qəzasının da qəsr və ya tam olduğunu təyin eləyəcəyik. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.